Prolog. Paris. Louvre. 21:46. Tanınmış kurator Jacques Sauvier böyük galeriyanın tağlı arkasının altından yırğalına-yırğalına keçib ilk gözünə dəyən rəsmə, Caravaggio'nun tablosuna tərəf getdi. İki əli ilə qızıl çərçivədən yapışıb özünə tərəf çəkdi. Şeydə bir divardan qopdu və 70 yaşlı qoca Sonyer'in üstünə açdı. Sonyer'in fikirləşdiyi kimi də oldu. Bu zala girişi bağlayan dəmir hörmə də gürültüyle açdı. Parket döşəmə titrədi. Uzaqdan siqnalizasiyanın uğultusu eşidildi. Kurator zorla havanı uda-uda və hansı dünyada olduğunu götür-qoy edə-edə bir neçə saniyə hərəkətsiz uzandı. Mən hələ yaşayıram. Sonra tablonun altından çıxıb gizlənmək üçün yer axtarmağa başladı. Səs gözlənilmədən lap yaxınlığında eşidildi. Tərpənmə. Kurator yerindəcə dondu. Sonra yavaş-yavaş dönüb baxdı. Cəmi 15 fut aralıda, dəmir hörmənin arxasında onu izləyənin qorxulu və nəhəng silüeti göründü. Ucaboy, enli kürək, dərsi meyit dərsi kimi tutqun, seyrək axsaslı. Gözlərinin ağı qızarmışdı. Zəhmli bəbəkləri isə qara-qırmızı rəngdə idi. Albinos cibindən tapanca çıxarıb, dəmir hörmənin arasından kuratoru nişan aldı. Sən qaçmamalıydın. O zayıf hiss olunan aksentlə qışqırdı. İndi de, o hardadır? Axı mən dedim sizə, əvvəlki kimi əlatsızcasına dayanıb durmuş kurator kəkəliyə-kəkəliyə mızıldandı. Nə haqqında danışdığınızı başa düşmürəm. Yalan deyirsən. Kişi tərpənmədən və qorxunç gözlərini qırpmadan ona baxırdı. Səndə və cəmiyyətinizin üzvlərində sizə aid olmayan bir şey var. Kurator dikisindən kim oldu? O hardan bilir ki? Bugün isə bu əşya öz əsl sahiblərini tapacaq. Ona görə də yerini desən, sağ qalacaqsan. Kişi indi də kuratorun düz başında nişan aldı. Yoxsa bu sirrə görə ölməyə də hazırsan? Sonyer nəfəsini çəkdi. Kişi yüngülcə başına əlsə də, tapancanın lüləsini ona tuşlamışdı. Sonyer əlatsız-əlatsız əllərini qaldırdı. Dayanın, o mızıldandı. Nə bilirəm, hamısını danışım sizə. Kurator sözlərini diqqətlə götür-qoy edib, danışmağa başladı. O, bu yalanı dəfələrlə məşq etmişdi və həmişə də dua edirdi ki, onu deməyə ehtiyac olmasın. O, danışıb qurtardıqdan sonra, onu təqib edən kişi özündən razı halda gülümsədi. Hə, bunu mənə başqaları da deyib. Başqaları? Sonyer təəccübləndi. Mən onları da axtardım, Albinos dedi. Üçünü də. Onlar da sənin indizə dediyini təsdiqlədilər. Bu ola bilməz. Axı kuratorun və onun üç nəfər Senexaxunun kilimliyi qədim sir kimi müqəddəs və toxunulmaz idi. Bunu onlar qoruyurdular. Amma birdən Sonyer anladı. Onun üç Senexaxu da verdikləri vədə sadiq qalaraq öldürülməzdən əvvəl eyni yalan demişdilər. Bu da onların niyyətlərinin bir hissəsi idi. Kişi yenə silahını qaldırdı. Hə, sən öləndən sonra mən dünyada həqiqəti bilən tək insan olacam. Həqiqəti? Kurator bu sözün qorxunç mənasına dərhal başa düşdü. Situasiyanın bütün dəhşəti ona aydın oldu. Əgər mən ölsəm, onda həqiqəti heç kim, heç vaxt bilməyəcək və o özünü mühafizə instinkti ilə qaçmağa cəhd etdi. Atəş açıldı. Kurator döşəməyə sərildi. Güllə qarnından dəymişdi. O dəhşətlə ağrıya dözərək sürünməyə çalışdı. Yavaşca başını qaldırıb, dəmir hörmənin arxasındakı qatilinə baxdı. Bu dəfə kişi onun başını nişan almışdı. Sonyer gözlərini qıydı. Qorxu və təəssüf ona əzab verirdi. Boş güllənin taqqıltısı dəhlizə yayıldı. Sonyer gözlərini açdı. Albinos təəccüblə öz silahına baxırdı. Əvvəl tapancanı təzədən doldurmaq istədi. Sonra nəsə fikirləşərək, Sonyerin qarnına işarə edib dedi. Mən öz işimi gördüm. Kurator gözlərini aşağı dikib, güllənin ağ köynəyində açdığı deşiyi gördü. Sinəsindən bir neçə düyüm aşağıda yerləşən deşiyin ətrafı qırmızı qanla örtülmüşdü. Mədə. Dəhşətli yanılma. Güllə ürəyi yox, qarına dəymişdi. Kurator Əlcəzahir müharibəsinin veteranıydı və əzablı ölümləri az görməmişdi. 15 dəqiqə də yaşayacaq. Sonra mədə turşusu döş qəfəsinə keçib onu yavaş-yavaş zəhərləyəcək. Bilirsiniz, müsyo, ağrı sizin xeyrinizədir. Albinos bunu deyib getdi.
Təkliyində qalan Jackson yer dəmir hörməyə baxdı. O tələdə idi. Qapıları hələ 20 dəqiqədən sonra açacaqdılar. Bundan sonra kim köməyə gəlsə də xeyir olmayacaq, o öləcəkdi. Amma indi onu dəhşətə gətirən öz ölümü deyildi. Mən sirri kiməsə ötürməliyəm. Ayağa qalxmağa cəhd edək də qətlə yetirilmiş cəmiyyət üzvlərinin sifətini xatırladı. Nəsillərdən nəsillərə ötürülən sirri. Yerinə yetirdikləri missiyanı və bu yolda canlarını fəda edən digər insanları yada saldı. Qırılmaz biliklər zənciri. İndi isə bütün ehtiyat tədbirlərinə, bütün fəndlərə baxmayaraq, o bu zəncirin yeganə halqasıdır. Bu sirri bilən tək insandır. Titrəyə-titrəyə, nəhayət ki, ayağa qalxa bildi. Mən nəsə bir yol tapmalıyam. O, böyük qaleriyadan çıxa bilmirdi. Bu bilikləri ötürmək üçün isə dünyada yalnız bir insan var idi. Sonier qaranlıq divarlara baxdı. Onları dünyanın məşhur rəssamlarının əsərləri bəzəyirdi. Ona elə gəldi ki, bu rəsimlər köhnə dostlar kimi təbəssümlə ona baxırlar. Ağırdan qıvrılırdı. Bütün bacarıq və gücünü işə salıb, kömək səslədi. Qarşısında duran məsələ bütün qüvvəsini bir yerə cəm etməyi tələb edirdi. Bu, onun ömründən qalan axırıncı saniyələrdə əlindən alacaqdı.